Asa öz uşaq haqqında deyər ki, git qız uşağıdır, mən bunu istəmirəm, git. Qız uşağından olub, mənim bir qızım var, bir oğlum. Onun söhbətdə, bu söhbətdə. Hər bir insanın ana övladı, ana doğru dünyaya gətirir. Necə onda ana olsan, hörmət eləmirsən, nə deməli sən? Qışqırma cəmasın içində məni. Azərbaycan qadınına belə söhbət danışmağa gəlir. Sən nə danışdığın fərqindəsən? Bəli, mən... Sən necə atasan? Mən anlayıram nə deyirəm. Sen sağdın öldürmek dedi ha. Ne çok öldüreceksin. Oğlan kız fark yoktu, Allah neye verip olur. Yok arkadaşlar ben, böyle bir mesele sana sorayım. Kardeş ödün sen. Kişiliyi bundan göstərirsə? Bəli, göstərəcəm mən. Mən oğlan lazım, mən qızla lazımdır öldürüm artısıyla. Kimsə qız istəyir, eləsin qızına. Mən oğlansın. Sənin anan da qızdır da, qız doğulub, gəlib sənin anan olub, bacın olub. Sən mənə həkimin nömrəsin. Sən kimsən, neyəsə mənə sözümə şey edirsən? Necə yəni, mən kimə, mən sənin yoldaşınam, mənim də hüququm var danışmam. Qışqırma üstümə cəmatın, eləmirəcəm. Mənə oğlan lazımdır, onu başa düş. Qız mənə lazımdır, qız mən neyirəm? Sözü necə dilbə gətirə bilirsən? Qız uşağı mənə lazımdır, başa düşsən, mənə oğlan uşağı lazımdır. Qız, bəlkə qız sizə bəxt gətirəcək, var evlə gətirəcək, valla, elə deməyin. Uşaq da o adamdır. İstər oğlan olsun, istər qız olsun. Yəni, bunun heç bir fərqi yoxdur. Mənə elə gəlir ki, ümumiyyətlə, bu selektiv abortları qadağan eləmək lazımdır. Az indiki zamanədə güya ki, deyirlər ki, qız övladlarını qorumaq çətindir, nə bilim, doğru yolda olmazlar. Xeyir, əgər ata-ana doğru seçimdə yəni, övladlarını gözəl şəkildə tərbiyə etsələr, qız övladı da gözəl şəkildə tərbiyələnər. Başa düşmə, mənə qız uşağı lazım deyil, mənə oğlan uşağı lazım. Getmirəm, dedim getmirəm, getmirəm, eləmirəm. Bir dəqiqə gözlə, burda. Salam ələkim. Belə məsələdə, yəni ki, bir dəqiqə qıraqda dur zəhmət olmazsa. Qız uşağıdır, salam ələkim. Qız uşağıdır, mən istəyirəm oğlan uşağım olsun. Allah verəndə, bu nə deməkdir ya? Yox, xəstə deyəndə qarşı. Bu mənim arzum. Başqa, mən ömür boyu oğlan istəyirdim. Hamı həmişə deyirdi mənə. Səndən asılı bir sən qayırsan. Biraz genet qalan zaddan bağırsın sən. O elə səndən asılı. Sənə Allah sağ ol, övlad verir ona deməkdir. Ayıb sənə. Sən qızın olsun, oğlanı deyib ondan götürərsən. Nə olmaq? Ayıb deyək. Biri var ki, öz qanın olsun, öz davamçın olsun. Başqa üçün. Hər kişi öz davamçını istəyir də qardaş. Belə deyir danışaqda, düzdür. Adam var övlədə həsrət var. Ne yere demirler ki cennet anaların ayağı altındadır. Ana da kimlik yüz xeylerine yaranırdı. Sağlamlığı esas önemlidir uşağın. Elə oğlanlar var ki ana fikri, ata fikrini daha çok önem verirler. Ona göre de ne kadar ki yıl olacak belə de gidecek. Определение пола вообще надо убрать. Mənə qız uşağı lazım deyil. Necə qız uşağı lazım deyil? Sənin uşağındır, bu nə danışırsan, isə? Bəli, mənə qız uşağı lazım deyil. Mən qız uşağı istəmirəm, mən oğlan uşağı istəmirəm. Başa düşsən, mən bu qızı neyləyirəm? Böyüyüb o, sizə oğlandan da ağıllı uşaq olacaq. Oğlandan da kişi qeyrətli bir qız olacaq. Yaxşı oğlanı da verəksiniz, o da olacaq sizin oğlunuz. Aktivnaya çəz, obşistva, çəz. Женщины
Девочки, вы посмотрите, девочки находят работу себе быстро. Мальчики не могут работу найти. Она способная, она и это может, и то может. Bu olmasın diye, kişilerin beyninde bir növ inqilab olsun diye, sizce çıxış yolu nədədir? Aborta gedəndə həkim özü də maarifləndirici söhbət aparmalıdır. Bu Allahın verdiyi bir əmanətdir. Allahın bir möcüzəsidir. Kim qız uşağı istəyir, qoy getsin, doğsun qız uşağı. Nə bilirsən, doğulan necə olacaq? Mən niyə səbəbləşdirirsən? Oğlanı mən böyüdəcəm, oğlan normal. Tabii sən nə əməl edirsən, yaraşmır sən kişilik və mənliyibə yaraşmaz ki, əmin hərəkət edirsən. Özü ki, onu bilmirəm, qız uşağı istəmirəm, oğlan uşağı. Hər sənin qızın olsun. Bundan yenə gəlmə dəyər. Bir daha kör qızı yüzlə oğlanı dəyişmərəm. Может, мужчина хочет самоутвердиться тем, что вот у меня мальчик. Хотя девочка это вообще самое прекрасное на свете, что есть. İnanır ki məclisdə molla da oturub danışanda, yas məclisində. Onda da bir cümə axşamını elə bu mövzuya danışmalıdır, bu mövzudan danışmalıdır ki, bax belədir, belədir. Allah ölənə rəhmət eləsin. Bu ölən kişidir. Amma qadın da ölsəydi ona iki qat rəhmət düşür. Çünki anadır, həyat yoldaşıdır və s. Əsas valideynlərinə layiqli övlad olsun. Hər bir insanı ana övladı gətirir, ana doğru dünyaya gətirir. Nəzərdə ana olsan hörmət eləmirsən də deməlisən. Qadın da bir ana dünyaya gətirir. Qəşə Allah verən payı heç bir geri qaytarmaq olmaz.